Təşəkkür edirik Anar müəllim. Mən biraz Əziz dostlar, mən sizi salamlayıram. Yəni minnətdarlığımı bildirirəm bura dəvət etdiyinizə görə. Mənə təklif gələndə ki, çıxış eləyəcəksən və mövzu da düşüncələrdir. Mən də fikirləşdim ki, düşüncələr və eyni zamanda deyirlər ki, uğur yolu. Mən dedim ki, ola bilsin ki, bəlkə mən öz uğur yolum barəsində uzun-uzadı danışsam, maraqsız olacaq. Bəlkə mən yığcam və konkret danışam. Çünki həmişə televiziyada da mən çalışmışam ki, həmişə konkretlik olsun. Yəni, mənim çıxışlarımda konkretlik olsun. Yəni, nə mənada? Mənim düşüncəmdə həmişə belə bir fikir olub ki, əgər bir maraqlı bir fikrin təqdimatı uzanırsa, o artıq maraqlı deyil. Ona görə də gələ üzürlü hesab edəsiniz. Mən yığacam, çalışacam, çıxışımı eləyim və bu mövzu ilə bağlı, həm uğur yolu, həm düşüncələrlə bağlı fikirləşdim ki, yəni tezislər yazım. Çıxış həm sizə maraqlı olsun, həm də mən, necə deyərlər, fikrim başqa yerə yanılmasın. Bu tezislər əsasında sizə mən mövzu ilə əlaqədar danışım. Yəni, birinci tezisim mən yazmışdım burada, hətta kiçik nöqsanlarınla belə barışmayasan. Mən bu tezisi öz həyatımın ilk başlanğıcında, yəni məktəb həyatında baş verən bir hadisə ilə sizə demək istəyirdim. Niyə öz həyatında olan kiçik nöqsanla belə barışmamalısan? Mənim həyatımda belə bir situasiya olmuşdu. Mən 4-cü sinif idi, 5-ci sinif idi. Müxtəlif fənlər var idi. Fizika fənnindən mən biraz, necə deyərlər, axsıyırdım. Və normalda cavab verəndə müəllim məndən dərs soruşanda mən 3 alırdım. Amma imtahanda həmişə 5 alırdım. Yəni, yazılı imtahanda həmişə 5 alırdım. Bunun sadə bir cavabı o idi ki, mən bu şpargalkadan çox yaxşı məharətlə istifadə edirdim. Yəni, bu xüsusi bacarığım var idi. Yəni, bütün diqqətimi buna yönətmişdim ki, nə olursa olsun və şpargalkadan ən yüksək səviyyədə istifadə edeyim. Və bir gündə əlbəttə ki, bu müəllimin diqqətindən kənarda qala bilməzdi bu hadisə. O sinif kollektivi qarşısında mənə belə təhdid dolu yox, amma belə bir kinayə ilə mənə dedi ki, bəs bu necə ola bilər? Axı, sən imtihan, gəlirsən, çıxış edirsən, dərsi danışırsan, 3 alırsan, amma imtihanda 5 alırsan. Bu necə ola bilər axı? Mən dedim ki, mən həyəcanlanıram taxta qarşısına çıxış eləyəndə, yəni yazı taxtası qarşısına, amma yazılı olanda həyəcanımı yenirəm və mən çox rahat olur fikirlərimi o kağıza nəql eləmək, yazmaq. Əlbəttə ki, bu bir bəhanə idi, yəni uşaqcasına bir bəhanə idi, amma müəllim də hər halda o dövr üçün, yəni mənim indi də əlaqə saxladığım müəllimlərdən biridir, çox mədəni və tərbiyəli bir müəllim idi. O sadəcə mənə belə bir söz idi. Dedi ki, bax, növbəti imtahanda bütün diqqətim səndə olacaq. Və o, yəni, demədi ki, sən istifadə edirsən. Yəni, mən dedi ki, sənə diqqətim səndə olacaq və çalış ilə bu dəfə də görürsən, 5 alırsan ya yox. Və mən bir 3-4 gün ara var idi imtahan üçün. Mən getdim evdə fikirləşdim, nə bilərəm. Axı, bildim ki, bütün diqqət məndə olacaq. Əvvəlki kimi şpargalkadan istifadə edə bilməyəcəm, yəni digər vasitələrdən istifadə edə bilməyəcəm. Bir gün qabaq o uşaqlıq düşüncəsi də, yəni apardım stolun altına kitab yapışdırmışdım, yəni fizika kitabını yapışdırmışdım. Yəni fikirləşdim ki, əgər məndə bir anlıq fürsət olacaqsa, mən bu fürsətdən mütləq istifadə eləməliyəm. Həqiqətən də fürsət oldu imtahan vaxtı, çünki 40 nəfərli sinif idi və hər kəsin də bir sualı çıxırdı ortalığa. Müəllim olar, müəllim bu sualı mənə kömək eləyin. O anda mən fürsətdən istifadə eləyirdim. Amma özüm də bilirdim ki, bir anlıq onun baxışına, nəzərlərinə tuş gəlsəm, hər şey bitdi. İmtahan bitdi. Növbəti günü artıq imtahanın nəticələri açıqlanır. İmtahanın nəticələri açıqlandı. Müəllim də gözünə döndüyüm. Mənə növbə çatanda mənə dedi ki, bəs Ayaz, mən sənə 5 yazmaq istəyirdim, amma mən sənə 4 yazacağım. Çox kiçik bir səhvim var idi, ona görə mən sənə 1 bal aşağı yazacağım. Mən də qalxdım ayağa, deməlim, belə olamaz axı. Kiçik bir səhvə görə 1 bal aşağı yazarlar. Yəni, bir etirazımı bildirdim. Müəllim dedi ki, sən bilmək istəyirsən sənə səhvin nə idi? Yəni,
kiçik bir səhvin. Mən dedim ki, bəli, bilmək istəyirəm. Dəftər səni göstərdi mənə. Dedi ki, sən bax burada yazmışsan, yəni düsturları yazmışsan, digər şeyləri yazmışsan və eyni zamanda da orada qrafiklər olurdu. Baxın, şəkil 34. Yəni, o qədər həyəcanla köçdüm sən ki, hətta onu da yazmışsan ora. Yəni, artıq heç nə deməyə ehtiyac yox idi. Bütün sinif güldü, hətta bir müddət belə ad da qoymuşlar, baxın, şəkil 34. Yəni, müəllim çox heç nə demədi. Müəllim artıq bilirdi ki, mən artıq payımı aldım və o hadisə mənə çox pis təsir elədi. Yəni, mən onda başa düşdüm ki, yəni, o əgər şpaqalkadan istifadə eləmək mənim nöqsanımdır. Və mən o nöqsanla çox uzağa gedə bilmərəm. Ya mən onu əzizləmək yox, onu yox eləmək lazımdır. Ya da ən pis da o nöqsanı öz lehivə çevirmək. Bir misalla gətirim. Düzdür, indi bilmem bu hadisə ilə aiddir ya yox. Yuli Sezarın başına gəlmiş bir hadisədir. O, Romada adətən bu zahir görünüşə çox fikir verirdilər. Yuli Sezarın da mənim kimi saçları tökülmüşdü bir müddətdən sonra. Və o, bu müzakirə mövzusu idi Romada. Nə qədər də qərbə səslənsə də. Və Romada belə bir adət var idi. Mərasimlər zamanı dəfnə yarpağı taxırdılar başa. Yəni, bu xüsusi bir qayda idi. Bu eyibin üstünü örtməsi üçün Yuli Sezar xüsusi bir senat qarşısında məsələ qaldırır və bildirir ki, mən imperatoram və bu dəfnə yarpağı daim mənim başımda olmalıdır. Yəni, o dolayısıyla o həm öz qüsurunu örtmüş olur, bir dəfəlik həll eləmiş olmur, amma qüsurunu örtmüş olur və bundan sonra da bu mövzu bitir. Mən nə fikirləşdim? Mən də fikirləşdim ki, belə getmək, davam eləmək olmaz. Bu nöqsanın qabağını almaq lazımdır və oturdum, papamı qoydum qabağa, necə deyərlər. Başladım artıq ilk dəfə ciddi-ciddi düşünməyə. Yəni, bu mövzumuz düşüncələrdir və mənim ilk düşüncəm bununla başladı. Mən niyə, məqsədim nədir, mən nəyə nail olmaq istəyirəm və mən necə doğru yolla gedə bilərəm ki, bu tipli hadisələr, yəni taleyin belə şapalağı üzümə bir də dəyməsin. Bu hadisədə artıq bitdi, mən başladım oxumağa, bir də belə bir hərəkətlərə yol vermədim, qiymətlərimdə də artım oldu, digər fənlərdə də qiymətlərimdə yaxşı oldu, yəni və mən özüm də hiss elədim ki, belə yol daha uğurlu yoldur, yəni bu yolla getmək, əziyyətli yolla getmək daha uğurlu yoldur, yəni biraz özünə əziyyət verəsən, dərs oxuyasan, hansısa, məsələn, o vaxtlar mən çox xoşlayırdım futbol oynamaq, futbolu məsələn, kənara atasan, gedəsən, ancaq dərs oxuyasan, kitabxanaya gedəsən. Və növbəti mərhələ gəldi ki, artıq o, mən deyirəm, düşüncələrim üçün növbəti bir tezis yazdım burada, onu da yazmışam. Niyyətinin ilkin və son məqsədini nəzərə alaraq hərəkət elə. Yəni, niyyətin nədir sənin? Yəni, ən azı özün üçün bir dənə, ingilisələ bir söz var, last destination, son dayanacaq müəyyənləşdir, ən azı bir konkret bir məqsəd üçün. O vaxt məqsədim əsas yaxşı universitetə daxil olmaq idi. Mən də yəni o kateqoriyadan gənclərə aid idim ki, məndə xüsusi istedad yox idi. Və mən fikirləşdim ki, bəs mən bu istəyimə necə nail ola bilərəm? Mən başa düşdüm ki, yalnız bir yolla nail olmaq olar, o da səy göstərərək. Yəni, nədənsə fədakarlıq eləmək lazımdır, hansısa yerlərə gənclər sənin dostların, həmkarların gedirsə, istirahat edirlərsə, əylənirlərsə, sən gərək fədakarlıq eləyəsən, oraya getməyəsən və son bu əsas məqsədi və nail olasan. Və istədiyimə də nail oldum. Yəni, Dövlət İqtisad Universitetinə daxil oldum, pulsuz menecment, idarə etmə və maliyyə ixtisası, onda bizdə belə bir ixtisas var idi, mən onu bitirdim. Sonra magistraturasına daxil oldum, sonra aspiranturaya da sənəd verdim, disertantam. Yəni, sözümün canı odur ki, yəni mən artıq özümə məqsəd seçmişdim ki, niyyətim bilirdim ki, necə yol gedim və çox vacib bir şeydir. Yəni, bəzən insanlar deyirlər ki, məndə istedad yoxdur, mən həyatda heç nəyə nail ola bilməm. Yox, əsla. Bəzən elə olur ki, istedadlı adamlar heç bir səy göstərmirlər və onlar həyatda heç bir şeyə nail olmurlar. Amma insanlar var ki, onlarda heç bir istedad yoxdur, amma onlar daxilən onlarda enerji var və səy var. Və onlar o səy sayəsində istedadlı şəxsin nail olduğundan qat-qat artığına nail olurlar. Yəni, bunu mən öz həyat təcrübəmdə bir daha şahidi oldum. Tək özümdə yox, eyni zamanda
həmkarlarım arasında, bəzi həmkarlarım da var idi. Sonra üçüncü tezis yazmışam, tezis görürsünüz də, yəni o şpaqakadan istifadə eləmək qüsurumu hələ tam aradan qalxmayıb. Yəni maksimum çalışıram ki, aradan qalxdım. Sonra müəyyən müddət gəldi. Yəni, televiziyaya necə gəldim? Televiziyaya mən tam təsadüf nəticəsində gəldim. Bizdə də, belə deyək də, yəni, biraz təvazükarlıqdan uzaq, hər fakültədə əlaçı tələbələrin bir siyahısı var idi və bizə bir iqtisadçı müəllim gəlmişdi. O da televiziyadan iqtisadi bir xəbəri aparan, iqtisadi xəbərlə məşğul olan bir gənc axtarışındaydılar. Müsabiqə var idi. Müsabiqəyə 7 nəfər müraciət eləmişdi, o cümlədən mən. Bu 7 nəfərdən 2 nəfər seçildi, mən və digər bir həmkarım iqtisadi müxbir adı ilə gəlmişdi televiziyaya. Sonra elə oldu ki, biz faciə yerinə də gedirdik, siyasi də yerdir. Yəni, universal artıq bir şəxsə çevrilməyə, jurnalistə çevrilməyə başladıq. Və belə də axarı ilə getdi, bir an oldu artıq, onu da mən tezisdə yazmışam ki, nə isə öyrənə bildiyin adamlarla ünsiyyətdə olmaq. Və o çox mənim həyatımda çox xüsusi rol oynadı. Ümumiyyətlə, nə isə öyrənə biləcəyin adamlarla ünsiyyətdə olmaqda hər an can atmalısan. Fərqi yoxdur sən hansı kateqoriya insanlardan, insansan, sənin hansı təbəqədəsən, hansı zümrəni təmsil edirsən, fərqi yoxdur. Yəni, hər hansı bir insandan, hətta sən özündən qat-qat aşağı yaşlı bir şəxs də hansısa bir xoş bir istedad, xoş bir bacarıq görürsən, sən mütləq onunla ünsiyyətdə olmalısan. Yəni, buradan sənin istənilən halda qazancın olacaq. Və məsələ odur ki, yəni belə bir deviz var da, dinləyən insan həmişə qazanır, həmişə öz biliyini artırır. Dinləyən insan öz biliyini artırır, bu şübhəsizdir, mütləqdir. Yəni, bu həyatın hər bir anında, mən deməsəm də siz özünüz də bunu yaxşı bilirsiniz. Sonra artıq belə bir mərhələ gəldi, çatdı, mən onu da yazmışam, niyyətini bildirmədən hərəkət elə. Yəni, elə bir mərhələ çatdı ki, artıq televiziyadasan, aparırsan, aparıcısan, xüsusi materiallar hazırlayırsan və sən bu camiyədə, yəni bu televiziya camiyədə, yəni əgər ad qazanmaq, nəyə nail olmaq istəyirsən? Yəni birinci o sualı özümə verdim ki, nəyə nail olmaq istəyirəm? Mən dedim ki, şöhrət qazanmaq istəyirəm, sözünü dözün deyim də, yəni şöhrət qazanmaq istəyirəm. Yəni məni tanısınlar, bilsinlər ki, mən tutaq ki, yaxşı jurnalistəm, bacarığım var, müəyyən şeyləri digərlərindən daha yaxşı eləyə bilərəm. Bəli, mən qarşıma belə bir məqsəd qoydum və bunda da heç bir eyib yoxdur. Yəni, insanın məqsədi olmaq, mənim də məqsədim bu idi. Və başladım bu işdə çalışmağa və bu zaman mənim üçün daha bir vacib bir düşüncə ortalığa çıxdı. Niyyətini bildirmədən hərəkət elə. Niyə belədir? Biraz kiminsə bu fərqli başa düşər mənim bu sözümü, bu tezisi də, həm də bu həyat tezismi. Əslində belədir. Siz planı əgər açıqlayırsınızsa bir başlanğıcda, o plan, necə deyirəm, türkçülər demişəm, hüsrana, yəni müflisləşməyə, necə deyim, yəni o plan çox vaxt alınmır. Və o planı siz öz daxilinizdə yaşayıb, öz daxilinizdə düşünüb hərəkətə keçirməlisiniz. Yəni, artıq nəticə olanda hamıya onu bildirməlisiniz ki, baxın, bu nəticə var. Yəni, mən həyatımdan bir epizodu deyim, bir çox verilişlər hazırlamışdım. Nə qədər qəribə olsa da mən siyasətdən, iqtisadiyyatdan fəaliyyət göstərən bir jurnalistim, amma tam bir fərqli bir sahə mənim kariyeramda da bir oldu bir müddət. O düzbucav verilişin aparılması idi. Bu verilişin ideyası necə gəldi? İdeya belə idi ki, bizdə ənənəvi belə bir review idi, yəni iclas idi, müzakirələr gedirdi. Və müzakirələrdə həmişə kimi bu özəl televiziya şirkətlərinin ən böyük bəlası olan reyting məsələsini müzakirə edirdik. Necə ola bilər ki, bizim saat 9-dan sonra verilişlər siyahısı var idi. Oradakı verilişlərin reytingi necə artıraq? Bir sıra tənqidi çıxışlar oldu müəyyən insanların ünvanına və mən də dilimi dinç saxlamadım. Mən də dedim ki, əslində orada bir çətin bir məsələ deyil. Saat 12 də olsa, onda reyting qazanmaq olar. Sadəcə baxır sizin nə dərəcədə səy göstərməyin. Və hədə dilimin bəlasına düşdüm. Mənə dedilər ki, sən indi olduğum postu təhvil ver, get 12-də,
təzə bir veriliş açılacaq, onda bizim baş redaktor Müşah müəllim o ad düşünəcək o verilişə, sən də onun formatını, yəni tam sərbəstsən elə dinə və biz səndən reyting gözləyirik. Mən artıq geriyə addım ata bilməzdim. Yəni fikirləşdim ki, necə eləyim? Birinci başladım o düzbucaq verilişinin auditoriyasını öyrənməyə. Yəni tək o yəni o saat 12 vaxtının, gecə saat 12 vaxtının auditoriyasını Azərbaycanda o auditoriya kimlər idi? İşgüzar adamlar, hansılar ki saat 8-dən 9-dan sonra gəlirlər evə, yorğun, arğın halda. Yəni onların artıq irətləndirə biləcək nəsə eləmək lazım, nəsə bir görüntü olmalıdır, nəsə bir dinamik olmalıdır. Yəni adi bir xəbər buraxılışı, adi bir xəbər belə onları heyrətləndirməyə bilər. Yəni sən gərək heyrətləndirməlisən. Bu bir. Və burada əlbəttə ki, gənclər də var idi, məsələn, evdar qadınlar da var idi bu auditoriyada. Digər tərəfdən, mən başladım eksperimentlər eləməyə. Efir başladı, mən başladım eksperimentlər eləməyə, axtardım ki, necə eləmək olar. Son nəticəm mənim oldu ki, yəni özümün nəticəsi. Saat 12 buraxılışın baxan şəxslər sadəcə buydu, belə qurublar, gözlərindən yuxu tökülür və onları heyrətləndirəcək nəsə bir şey olmalıdır. Və həmin kateqoriya həm xəbər istəyir, həm də əyləncə istəyir. Mən də dedim ki, bunun sintezini yaratmaq olar mı? Olar. Yəni, öz daxilində dedim ki, olar. Və mənə də belə sərbəstlik verir. Mən də o verilişi yaratdım. İki hissəyə böldüm. Birincində xəbər olacaqdı, ikincində də YouTube video portalında və digər internet saytlarında ən çox baxılan, ən çox maraq doğuran video roliklər, videolardakı hansılar ki, insanların bacarıqlarla bağlıdır, ya maraqlı hadisələrlə bağlıdır. Və bu, həqiqətən də proyekt tutdu. Və çox, indi təvazükarlıqdan uzaq olsun, o dövr üçün çox yaxşı reytinqlər də qazandı və artıq 5 ildir, yəni mən artıq oradan gedmişdim, təhvil də vermişəm, amma proyekt davam edir. Bu da o proyektin özünün uğurlu qorunmasının hər halda səbəbidir, mən elə düşünürəm. Və bu, artıq mən öz daxilimdə özümü qalib hiss elədim. Çünki mən prinsiplə girmişdim rəhbərliyəki reytinqə və reytinqdə əldə olundu. Və bundan da böyük mənim üçün nəaliyyət yox idi. Mən sadəcə sözüm odur ki, yəni həyat tezisi olaraq niyyətini bildirmədən hərəkət eləmək, yəni belə də deyirlər, məşhur bir şəxsin sözüdür, təmkinli olmaq, yəni təmkinli olub planı qurmaq, plan üzrə hərəkət eləmək bu kamilliyin məbədidir. Yəni istənilən halda təmkinli olmalısan, özü itirməməlisən, artıq məqsəd qoyulub və mən məqsədə çatmaq üzrə planlı şəkildə, sakit, heç bir eyfariyaya qapılmadan o istiqamətdə getməlisən. Sonra bax belə bir dövr gəldi ki, yəni xoşbəxt olmaq məharəti. Yəni artıq 10 ildir fəaliyyət göstərirəm televiziyada. Mən özüm barədə çox danışıram, amma nəyə ki mövzu elə uğur yolumuz barəsindədir. Yəni mən məcburam bu barədə danışmağa. Bu illər ərzində əlbəttə ki, çoxlu sayda ölkələrdə olmuşam, çoxlu sayda dövlət rəsmilərlə müsahibələrim olub, araşdırmalarım olub, xüsusi reportajlar olub. Yəni, daxilən mən özümü, bəlkə də bir başqa bir jurnalist üçün artıq bu pik bir nöqtə ola bilərdi. Amma mən hələ də özümdə o enerjinin tükənmədiyini hiss elədim. Amma televiziya, fəaliyyət göstərdiyim televiziya ilə bağlı artıq gördüm ki, yəni mən belə də bir açıqlama da vermişdim. Yəni, mənim fəaliyyət göstərdiyim televiziyada, ANES televiziyası idi, 10 illik bir məktəbdir. O 10 illik məktəbi bitirən şəxs imtihan verib, diplomunu alıb o universiteti, o ali məktəbi tərk eləməlidir. Əks halda həmin o televiziyanın rəhbərliyi sinifdə qalan insanları xoşlamır. Və bu, biraz da müzakirə mövzusu olmuşdu mənim bu açıqlama, amma həqiqətən də elə idi, mən səmimi demişdim. 10 il artıq bir dövrdür. İnsanın həyatında 10 il olanda məşhur şəxslər də deyiblər ki, 10 il, hər 10 ildən bir insanların qabağına belə bir şans gəlir. Bilinmir o şans uğurludur, uğursuzdur, amma o şansdan mütləq istifadə eləməlisən. Mən də belə bir şans gəldi. 2003-də gəlmişdim, 2013-də bitirdim və başladım ictimai fəaliyyətə, yəni sevdiyim bir işə, gənclərlə ünsiyyətə. Mən bu işi necə sevmişdim? Hələ fəaliyyət göstərəndə televiziyada mənə bir tədbirə dəvət eləmişdilər və mən o tədbirdə həqiqətən çox özümü bəlkə də indiyə qədər heç vaxt hiss eləmədiyim qədər çox xoş hiss eləmişdim. Çünki sadəcə elə bir ki, gənclərə baxıb mən özüm gəncləşmişdim.
və onlarla ünsiyyətdə olmaq, onların o maraq dolu gözlərinə baxmaq və hər suallarını dinləmək mənə xüsusi bir ləzzət verirdi. Və mən də qərar gəldim ki, belə bir təşkilat yaradaq. Bu təşkilatda üzv məsələsi formal bir xarakter daşısın, amma bu təşkilat gənc jurnalistlər üçün, gənclər üçün, jurnalist olmaq o istəyən şəxslər üçün belə bir platform olsun, onlara köməklik göstərsin, onlara seminarlar təşkil eləsin, bəzən səfərlər eləsin, rayonlara, xarici də ola bilər və şükürlər olsun ki, 2 il ərzində biz bu istəyimizə müəyyən qədər nail olmuşuq. Yəni, artıq bizi tanıyırlar, sosial şəbəkədə aktivi, bizim çoxlu sayda izləyicimiz var sosial şəbəkədə, eyni zamanda bizim treninglərə gələn şəxslərimiz var. Onlar da daim bizi ilə ünsiyyətdə qururlar və eləcə də IB Club-la bizim də çox xoş bir əməkdaşlığımız oldu bu yaxınlarda. Jurnalistika ayı bir ay ərzində biz bütün aparıcı media orqanlarının təmsilçilərlə görüşmə imkanı qazandıq, səfərlər eləməyi qazandıq. Mən görürəm ki, sizi yordum, ona görə də yekunlaşdırmaq istəyirəm, yəni uğur yolumu, yəni mövzulə bağlı danışığımı. Mənələ, bu çıxış eləmək üçün müəyyən qədər düşünmək lazımdır. Mən də düşündüm, çünki düşünmədən danışmaq cəzası sonradan düşünməyə məhkum olmaqdır. Ona görə də mən istədim ki, hətta nə deyiləcəyindən asılı olmayana istədim ki, bu çıxışımda biraz səmimi olum və həqiqət nədirsə onu çalışım deyim, mənim üçün həqiqət nədirsə onu deyim və son olaraq bir sözümü demək istəyərdim. Danışanda, televiziyada danışma biraz fərqlidir, amma çoxlu sayda bu amfiteatrda, yəni Afinaya mən bənzədirəm buranı, Yunanistan amfiteatrı, elə bir ki, senatora mən çıxış edirəm. Elə son sözümü də elə məşhur bir kəlamla bitirim. Orada sərbəst və ibratamiz danışmaqla bağlı belə bir kəlam var idi. Qədim Yunan filosofudur, adını bilmirəm, amma çox maraqlı bir söz demişdi. Demişdi ki, sərbəst və ibratamiz danışığa qulaq asmaq 7 sənətin insana verdiyi bilikdən daha üstündür. 7 sənət qədim Afinada dialektika idi, qrammatika idi, ritorika idi, cəbir, astronomiya və 7 dənə sənət var idi, hansılar ki, onlar biliyin əsasını təşkil edirdi. Yəni, bu ibratamiz və sərbəst danışmağa bu qədər önəm verirdi və ümid edirəm ki, mən də sərbəst danışdım və fikrimi də bundan yekunlaşdırmaq istəyirəm. Üzüm.